Quran qədər müfəssəl yazılmış bir kitab yoxdur. Quranın bir adam tərəfindən yazılması qeyri-mümkündür. Mən təsəvvür eləmirəm elə bir adam olsun, o dərəcədə biliyə nail olsun. Dersən ki, bunun məsəl üçün Musa Peyğəmbər yazıb, nə bilim mən İsa Peyğəmbər yazıb. O yüzden semavi kitab deyil. Semavi. Bu bir adamın beyninin məhsulu deyil. Bu semavi kitabdır. Amma bu kitab elə yazılıb ki, amma tərcüməsinə gərək düzgün baxılsın o. Tip sahəsində. Mesela tip sahəsində siz Quranda özünüz üçün nə tapmısınız? O qədər şeylər. Quran mənim üçün çox mükəmməl bir kitabdır o. Quran insanı ağıllandıran, insanı bilirsən dünya görüşünü artıran və insana münasibət, insanı insan edən Quran. Quranı Azərbaycan dilinə tərcümə ediblər. Siz alın ona bir neçə dəfə qulaq asın, xahiş edirəm insanlar. Siz onda əsl insan olacaqsınız. And olsun Allah, ən gözəl insan olacaqsınız. Amma çox əla fikirdir. Təsəvvür edin ki, bir qrup yaradılır, həkimlər və sırf Quranın tibbi məsələni onlar tərcümə edir. Çox maraqlı. Gör nələr tapa bilərdik. Çox şey. Əlif, ləm, ra. Bu, müdrik, hər şeydən xəbərdar olan Allah tərəfindən ayələri mükəmməlləşdirilmiş, sonra da